Dövlətimiz bununla bizi əkdirib. Dövlət buna yoxdursa 3 hektardır bura bir 5000 manat xərç çəkib. 5000 manat xərç çəkib. İndi bilmirəm ki bu xərç borcunu ödəyəcək, ödəməyəcək. Yonca hal-hazırda su axırı yonca. Gedib baxa bilərsiniz. Kanalımıza müraciət edən Qaraxan Bayramov bildirir ki, əkdiyi pambıq sahəsinə su verilmir. Bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də ona yonca sahəsinin suvarılacağı, daha sonra isə pambıq sahəsinə su veriləcəyi bildirilib. O isə artıq pambıqların qurumağa başladığını qeyd edib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyev və aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını və pambıq sahəsinə su verilməsini xahiş edir. Mən bu pambığın bir həftədir su içmir. Yonca əkənlər gedirlər, şikayət edirlər Ağcabədi rayonuna, icra hakimiyyətinə. Orada da məlumatlandırır ki, yonca hər bir şeydən vacibdir. Dövlətimiz bunu bizə əkdirib, biz bunu becərə bilirik. Baxın, bax göz qabağındadır. Pambıq uca uçub gedib. Pambıq bütün darağını töküb. Dövlətimiz bunu bizə əkdirib. Dövlət buna yoxdursa 2 hektardır, bura bir 5000 manat xərç çəkib. 5000 manat xərç çəkib, indi bilmirəm ki, bu xərç borcunu ödəyəcək, ödəməyəcək. Yonca hal-hazırda su axırı yonca. Gedib baxa bilərsiniz. Bunu dövlətimiz bizə tapşırıq verib, pambıqla əkməyimizə, eləməyimizə hər bir şeylə təmir edir. Suyumuzu da yuxarıdan Ağcabədi rayonuna icra hakimiyyətindən tapşırıq gəlir ki, yoncası varsa yonca su içməlidir. Pambıq da vacibdir, yonca da. Hal-hazırda bax pambığımız bu haldadır. Bizim bu pambığın dözümü yoxdur. Bunun kökü incədir. Yoncanın kökü yedək birin qazaq baxa, yarım metr yerdədir. Dözümü var suya. Bu pambığın gözümü yoxdur. Baxın, bunun hamısı ucə solub gedir, tökülür yerə. Bax, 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 bax. Hamısı qovzadı çiçəkdir. Tökülür yerə. Bax, görə bilərsiniz. Həmən bu su axır yonca sahəsinə. Yuxarıdan da tapşırıq gəlir ki, yonca içməlidir. Qalmış aciz. Pambığımız orada quruyub gedir. Bax, sudur. Bax, həmən bu sudur. Axır yonca sahəsinə. Görə bilərsiniz. Deyir, orada gəlsin. Vermir suyu. Deyir ki, bu su getməlidir yoncaya. Bizə icra hakimiyyətinə tapşırıq verdilər ki, Gülnarə xanımdır, icra nümayəndəmiz, bələdiyyədə mütəllim müəllimdir. Gəldilər ki, hər ikisi də baxdı, dedi ki, su getməlidir yoncuya, pambıq içməsi. Bax, su idarəsi də, o birisi də, tökülüşü gəlirlər ki, yoncanı verin, içdi sonra pambıq içər. Xahiş edən prezidentimizdən tapşırıq versin Ağcabədi rayonuna, bizim bu pambığımızı su içməyinə göstəriş versin.